Salam dəyərli əziz YouTube izləyicilərimiz, Sultan Ofis izləyiciləri. Bu günlər Binə qəsəbəsində dəmir yoluna yaxın olan bir ərazidə sizləri torpaqla tanış eləyəcəm. 2 sot və 4 sot almaq şansınız var. Torpağımız 2 sotda 15 minə, 4 sotda 27 minə satılır. İndi isə ətraflı buyurun, baxın. Demək dəyərli YouTube izləyicilərimiz, bu torpaq 4 sotda da almaq şansınız var. Deməli, 2 sotda da almaq şansınız var. Yol qırağı yerdə yerləşir, asfalt yola da yaxındır. Wi-Fi internet var, qaz xətti var, su xətti var, işıq xətti var. Bütün hər bir şey yanındadır. Ətraf yaşayışdır, qolum-qonşu yaşayır. Hal-hazırda gördüyünüz torpağı, dəyərli dostlarım, 2 sotda da, 4 sotda da almaq şansı var. Torpaq kvadratdır. Deməli, 2 sotda torpağın qiyməti satılır ümumi məbləğ olaraq 15 minə, 4 sotda torpağın qiyməti satılır 27 minə. Mən yəni deyərəm ki, 4 sotda almaq daha kalitəlidir, daha ucuz başa gəlir. Yəni istəyənlər bu torpağı dəyərli dostlarım 4 sotda və yaxud da ki 2 sotda ala bilərlər. Əgər real alıcı olarsa yerində də qiymətdə cüzi o yan bu yan olunar. Çünki həddindən artıq qiymətini aşağı qiymətə verir. Real satıcıdır. Kim torpaqla maraqlı olaraq maraqlıdırsa, buyursunlar Aysun xanım və mənim nömrəmə zəng eləsinlər. Aysun xanımın nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Ünvan Binə qəsəbəsi, deməli dəmir yoluna yaxın olan bir ərazi. İnşallah buyurub zəng eləyə bilərsiniz dəyərli dostlarım, dəyərli izləyicilərim.